Yallah, akşamınız xeyir olsun. Mən Nurlan qardaşınızı təbrik edirəm. Allah sizi xoşbaxt edersin, ay Nurlan. Əmini, Azər əmini təbrik edirəm. Dadaşı təbrik edirəm. Bir də Əruz xanı qahının uşaqları, Elman, dadaş özü xahiş edirəm. Əruz xanı qahı. Allah xoşbaxt eləsin. Allah Teala Nurlan qardaşımıza o duanı ki Peyğəmbər əleyhissalam xanım Fatimə Zəhra'la əleyhissalam evlənən günü onlar üçün xeyir dua eləyir. Peyğəmbər əleyhissalamın xeyir duası Nurlan qardaşımızın üzərində olsun. Allah cəmi inşallah subaylara xeyir, bərəkətli, halal məclis qismət eləsin. Halal olan yerdə həmişə xeyir, bərəkət olar. Mən sizə bir də olan hadisəni danışım. Bir gün bir məclisdə idim, oturmuşdum, söhbət eləyirdim orada. Diqqətlə qulaq asın, bu halalın axırını gətirəcəyim ki, niyə görə hələdir. Allah cəmi köçənlərə qəni-qəni rəhmət eləsin. Bu elin igid oğlanları olub. Allah olanın ruhun şad eləsin. Qalanlarını da Allah salamat eləsin. Bir gün bir məclisdə oturmuşam, söhbət eləyirəm, danışıram. Bir yaşlı kişi, haradasa bir 80-ə yaxın yaşı olardı, diqqətlə oturub mənə qulaq asırdı. Məclis qutardı, cəmaat duran durdu, gedən getdi. Gördüm, bu kişi oturub elə mənə baxır. Mən sözümü qutarmışam, bu elə mənə baxır. Gördüm, çox maraqlıdır. Diyana bilmədim, dedim, axsaqqal. Belə baxırsınız, görəsən sözümdə səhv eləmişəmsə, bildiyim mənə, mən onu bilim. İkindəsə bəlkə danışmışam, düz danışmamışam. Durdu, baxdı, baxdı, dedi, yox. Övladım, mən sənə sözündə səhv tuta bilmərəm, çünki söz sənin dördü, Allahın idi. Mən baxmağımda məqsədim bu idi ki, Allah yenə deyirəm, cəm ölənlərə rəhmət eləsin. Deyir, bəyaqdan onu fikirləşirəm ki, sən rəhmətli babon, dağlı qədir, Allah cəmi ölənlərə rəhmət eləsin. Deyir, mən bunu fikirləşirəm ki, bəyaqdan o neyniyib ki, bu günləri bu bəhəri verib burada. Bu gün onun məsəl üçün nəvəsi durub Quran ayəsi danışır, hədis danışır. Onu beynimdə xırdalayıram, çünki o kişini tanıyırdım.
bir dənə şey tapdım deyir. Deyir, nə tapdım? Deyir, o vaxtı sən babon atın toyunu eləyəndə orada içki verməmişdi. O toyda içki verməmişdi, o toy halallıqla gedib, ondan tutdum ki, həmən o halal olan toydan dünyaya halal insan gələr. Allah cəmaatımızı xeyir bərəkətdə eləsin, hamısını elə bu halal toydan qismət eləsin. Çünki əvvəlimiz də axır Allahdandır, axırımız da Allaha tərəf gedəcək. Necə dünyaya pak gəlirik, Allah bizi bu dünyadan aparanda da elə pak qismində aparsın. Allah hamımızın qəlbini pak eləsin, Allah niyyətimizə görə Allah bizə istəklərimizi əta eləsin və bu günləri də o niyyətlərdən birinin kamı çatan günüdür ki, Allah nurlanı xoşbəxt eləsin, Allah salih evladlar nəsib eləsin, onun valideynlərinə də göz aydınlığı verir. Allah kömək olsun, əmi oğlu hazır, Allah köməyimiz olsun, Allah razı olsun sizdəndir. Burada da qələm əhli oturublar, ustadımız da getdi meyraca, inşallah dönüb gələr. Mən bir dənə indi sınıq salxalardan birini deyim, ondan sonra qardaşlarımız buradadırlar, onlar da deyərlər. Ey həqiqətdən yaranmış, həqdən imkan istəsən. Ey həqiqətdən yaranmış, həqdən imkan istəsən. Xaliqin əsrarını gəl ondan hər an istəsən. Ey həqiqətdən yaranmış, həqdən imkan istəsən. Xilqətin əsrarını gəl ondan hər an istəsən. Xaliqin olmuş təbib, xəlq etdiyi məxluquna çarə qıl biçarə qəlbə, dərdə dərman istəsən. Qani olma təksə əqlinlə kitabullaha gəl, Hüccətullah olmaq üçün nitqi Qur'an istəsən. Təkcə heyvan kəsmək ilə kamil olmaz fitrətin. Allah sənə həccı qismət edir, hacı, gedirsən hacca, amma qurban kəsəndə bunu bilginə. Təkcə heyvan kəsmək ilə kamil olmaz fitrətin. Nəfsini haqqın yolunda zibhi qurban istəsən. Xəlq olunmuşsan sən aşiq, olma məşuqdan kənar. Canı candan gəl ayırma, canına can istəsən. Ruh Muhammed Mustafa'dur, can Əliyyəl-Mürtəza. Canı ruhdan gəl ayırma, əhdə peyman istəsən. Cismini həm ruhunu paç etmək üçün ver qüsul. Ruhunu paç görmədünsə, Abuleysan istəsən. Nədir o Abuleysan? Göz yaşındır Abuleysan, özgə şey zənn eyləmə. Göz yaşındır Abuleysan, özgə şey zənn eyləmə. Rəhman Allahdan o halda əfv qufran istəsən. Kim aparmış qəbrə, yaxud bərzəxə dünya malın? Kim aparmış qəbrə, yaxud bərzəxə dünya malın? Qani ol miqdarına, Allahdan iman istəsən. Ey o gözlər ki, qiraət eyləyir əşarını, Əbdülə rəhmət dilə, həm zikr-ü rəhman istəsən. Əbdülə rəhmət dilə, həm zikr-ü rəhman istəsən. Yeddi cür rəngin düşüb can rənginə. Yeddi cür rəngin düşüb can rənginə, rəngi xaliq seçdi insan rənginə. Aləmi zərdən süzülmüş damcılar, düşmüş artıq fani dövran rənginə. Adəmin rəngi kəmalın rəngidir, Adəm ol, sən girmə şeytan rənginə.
Tapkınan dünyada haqqın rəngini, rəngini gəl qatma heyvan rənginə. Söyləmiş Həzrət Muhammed ümmətə, üz tutun dünyada rəhman rənginə. Kim əzəldən olmaq istərsə şəhid, kim əzəldən olmaq istərsə şəhid, dəstəmaz rəngi dönər qan rənginə. Ruhunu küfr ilə həmrəng eyləmə, qoy vücudun dönsün iman rənginə. Ey fəqir, əl çək bu rənga rəngidən, fani ol dünyada Qur'an rənginə. Fani ol dünyada Qur'an rənginə. Allah köməyimiz olsun, Allah xoşbaxt eləsin, əllərimiz ağrımasın. Axşamımız xeyir olsun. Mən də öz göz aydınlığımla Allah xoşbaxt eləsin, Allah mübarək eləsin. Yaradan gör nə qə zəngin yaradıb dünyanı yəm. Zəngin yaradım dünyanı, hər gülüm, hər çiçəyi dərdlərə dərmandı bilin. Hər ərin bəxtinə bu beş günə müyər bəxş olur. Ruhuna bak, terk edecek cismini pünhandı bilin. Ey beşer oğluyum, düşün Adem'i hem hem ağlayayım. Beşer oğluyum, düşün Adem'i hem oğluyum. Babamız hem nenemiz ehli müsəlmandı biliyem. Şimandı bilin.
sünneti qayni Qur'andı bilin. Nəsihət fayda verməz nəvkəsi nadanlara. Ta gələndən qoymuşam dünyaya bir dildarı göz. Bəxtimi etmiş qara o qara saçlı qara göz. Etmək üçün ey qılınc qaşın tamaşa hüsnünə. Sinəmin üstündə vurmuş açdığın hər yarı göz. Böyle qamət, böyle üç ki var o şəhla gözlüdə. Deyməsin ya Rəb bu sərviqət, bu gül ruxsarı göz. Yox gözün tək göz, gözün qurbanı heç bir gözlüdə. Gül üzüm tək yoxdur gül, gezdirmişəm gülzarı göz. Gözləməkdən ey gözüm, getmiş gözüm nuri tamam. Yollara həsrətlə dikmiş nadimi bir sarı göz. Yollara həsrətlə dikmiş nadimi bir sarı göz. Allah mübarək eləsin, xan babada gözün aydın olsun. Meyxanədə canan əlinə cam almış Bəxtəvər can bu halətdən əcəb kam almış Hüsnü canana verib aşıqə təb vəsf üçün Vəsf üçün aşıq olan hüsnüdən ilham almış Könlüm imana gəlib, zülfara təslim olmuş Bu qarışıqlıq içində əzəb aram almış Eşq elindən yenə aşıqlərə qasid gəlmiş Sevinənlər yəqin qətlə sərəncam almış Dedilər, nam alaraq ağ günə çıxmış aşıq Demədi kimsə nə çəkmiş qara gün nam almış Dedilər Nam alaraq ad günə çıxmış aşıq Demədi kimsə nə çəkmiş qara gün nam almış Vəlinin dür töküldü bu səhər Vəlinin dür töküldü qələmindən bu səhər Yəqin eşqin sədəfindən dünən axşam almış Yəqin eşqin sədəfindən dünən axşam almış O gün olsun ki səni məclisə səhvada görüm Bəh, sağ ol
Sübhün açılmayır gözü, sübhün açılmayır gözü, dan da sökülməyir. Zülmət durub səma üzərində çəkilməyir. Allah abad edənləri bərbad olmayır, bərbad etdiyi isə heç vaxt tikilməyir. Dünyada ahıl, dünya ahılların nəzərində çox alçalır, heç bir kəsin beli qocalıqdan bükülməyir. Divanələr görüb məni səhrada söylədi, çıx get bu vadidə yeləsib qoz tökülməyir. Qəlbdə açan gülün dadaş ətri ürək açır, çıxmır o gül nə bağda, çıxmır o gül nə dağda, nə bağda əkilməyir. Gecəm baxmam nə qədər aynaya şorsə də, təkildim aynəsi döküşə başadı görəm. Ay bu təmənna deyəm, ey gülçü şəhidim mən olayım ələrə. Bilmir kan o şirin bu Leyla ətəcin, tuta bilmir kan o şirin bu Leyla ətəcin, tutdu Fərhad ilə Məcnun dağı səhra ətəcin. Ey mən eyvan və heyran, görün kəlməli şək. Ey mən eyvan və heyran, görün kəlməli şək. Musiyam əqlənirəm tur təcəlla ətəcin. Eşq baş çəksə salar hüsnə yağa, eşq baş çəksə salar hüsnə yağa, Yusifinin tutdu öncə yaxasın, sonda Züleyha ətəcin. Və nə məhşərdir bu ihya gecəsi məsciddə, və nə məhşərdir bu ihya gecəsi məsciddə, yenə çəkmiş başına vaiz-i rüsva ətəcin. Dürdü qalxar üzünə şuur ilə çalxansa şarab, dur çıxar yər ki silkərsə bu dərya ətəcin. Öylə qapdım ətəcin o qara donlu sənəmin, öylə qapdım ətəcin o qara donlu sənəmin, hacı qapmaz belə heç Kəbəyi Ülya ətəcin.
əsri yaşım silə bilməz fələki ətləs də əsri yaşım silə bilməz fələki ətləs də haşa lillah əlimdən üzəm mövla ətəcin haşa lillah əlimdən üzəm mövla ətəcin Allah mübarək eləsin Sağ ol beyler. Bir de bizim Əruz xanəgahının şairlərini alqışlayın. Allah onların təbirlərinə qüvvət versin. Sağ olun. Gülbala, o populyar da olsa o sözü deyim ki, insan var, iki insan var da, darıxan və düşünən. Düşünən darıxa bilmir, darıxan da heç vaxt düşünə bilmir. Ona görə Allah bizi darıxanlardan qərar verməsin. Çünki düşüncə ki, elə bir aləmdir, onu dərk eləyəndə görürsən ki, hər şey sonsuzdur. Bu sonsuz həyatda da
darıxmaq olmaz. Allah can sağlığı versin. Allah hamımızın qapısında inşallah bu cür toylardan qərar versin, şadlıqlarda. Sağ ol. Allah nurla səni də xoşbəxt eləsin. Var olun.